Həvarilər İsanın yanına yığıldılar və gördükləri işlər, öyrətdikləri təlim haqqında ona nəql etdilər. İsa onlara dedi, Gəlin kimsəsiz yerdə bir az dincəlin. Çünki gəlib gedən çox olduğundan yemək yeməyə belə vaxt tapmırdılar. Onlar da ayrılıb qayğa minərək, tək başına kimsəsiz bir yerə getdilər. Gedərkən cəmaat onları gördü və çoxu tanıdı. Bütün şəhərlərdən axışıb piyada getdilər. Onlardan qabaq oraya çatdılar. İsa sahilə düşəndə böyük bir izdiham gördü və onlara rəhmi gəldi. Çünki onlar çobansız qoyunlara bənziyirdilər. İsa onlara çox şeylər haqqında təlim öyrətməyə başladı. Vaxt keçirdi. Şagirdləri gəlib İsa'ya dedilər. Bura çöllüydü, artıq gecdi. Cəmaatı bırax, qoy gedib ətrafdakı kənd və obalardan özlərinə bir şey alıb yesin. Amma İsa onlara cavab verdi. Onlara yeməyi siz verin. Şagirdlər İsa'ya dedilər. Bəlkə gedib 200 dinarlıq çörək ala və onlara verək ki, yesinlər. Amma İsa onlara dedi. Gedin, baxın, neçə çörəyiniz var? Onlar da baxıb dedilər. 5 çörəyimiz və 2 balığımız var. İsa onlara əmr etdi ki, cəmaatı dəstə-dəstə göy otların üstündə otursunlar. Cəmaat 100-100, 50-50 dəstə şəklində oturdu. İsa 5 çörəyi və 2 balığı götürüb, göyə baxaraq şükür duası etdi. Sonra çörəyi bölüb şagirdlərinə verdi ki, cəmaata paylasınlar. 2 balığı da hamıya bölüşdürdü. Hamı yeyib doydu. Artıq qalan çörək və balıq hissələrini yığdılar. 12 zənbil doldu. Çörəkləri yeyən kişilərin sayı 5000 nəfər idi. Bundan dərhal sonra İsa cəmaatı evlərinə göndərərkən, şagirdlərinə də qayığa minib özündən əvvəl o biri sahilə, Betsaidaya keçmələrini məcbur etdi. İsa cəmaatı yola salandan sonra dua etmək üçün dağa çıxdı. Axşam olanda qayıq gölün ortasında idi. Amma İsa quruda tək dayanmışdı. O gördü ki, şagirdləri güclə avar çəkir. Çünki külək onlara qarşı əsirdi. Gecənin 4-cü növbəsi İsa gölün üstü ilə yeriyərək onların yanına gəldi və onları keçmək istədi. Şagirdlər isə İsanın gölün üstü ilə yeridiyini görəndə onu bir kabus bilib qışqırdılar. Çünki hamı onu görüb lərzəyə düşmüşdü. Lakin bu anda İsa onlara müraciət edib dedi. Cəsarətli olun, mənəm, qorxmayın. Sonra o qayığa minib onlara qoşuldu. Külək də sakitləşdi. Hamı tamamilə mat qaldı. Çünki inadkar ürəkli olduqlarına görə, çörəklə bağlı işi hələ də başa düşməmişdilər. İsa və şagirdlər gölü keçib Ginesar sahilinə çatdılar və qayığı bağladılar. Onlar qayıqdan düşən kimi, cəmaat İsanı tanıdı və qaçıb ətraf yerləri gəzib dolaşdılar. İsanın harda olduğunu eşidəndə, xəstələri yataqlar üstündə oraya gətirməyə başladılar. İsanın getdiyi hər yerdə, kəndlərdə, şəhərlərdə, obalarda xəstələri gətirib, meydanlara qoyurdular. Xəstələr heç olmasa İsanın paltarının ətəyinə toxunmaq üçün yalvarırdılar. Ona toxunanların hamısı sağalırdı.